musiqi ilə məşğul olan, musiqiçi olmayan, onu da öyrədici. Siz astrologiya inanırsınız? Savadsız. Mən də inanmıram. Müasir Azərbaycan gəncləri. В группе творческих людей не интересуются музыкой люди. Портретист. О, я еще из тех людей, которые пишут стихи. Меланхолик, социопат, visual artist. Kosmopolit. Tələbə, işsiz, bacıyam, sevgili, mütəxəssis. Mən rəssamlıq, rəngkarlıq üzrə idmanı sevənlər qrupuna aid edirəm. Qadın, realist olmaq, environmentalist, project management, bir də ilgili Avropaya vergin. Филолог, я феминистка, я экзистенциалист. Помимо этого, я также точно определенно маргинал, не относящийся ни к одной социальной группе. И я бы сказала, что я гид-лингвист. Gənclər qrupu, ikincisi, şəkiliyəm, C hərfi ilə. Üçüncü, səyahətçi, onların səyahətçi qrupu. Sonra freelance işçilər qrupu. Asosial, insan sərrafı, üçüncü göz məsələsi, müəllimə, psixoloq, ana. AC Milan futbol komandasının azarkeşi, siqaret çəkənlər, içki içənlər, rock musiqi dinləyiciləri, bir də kasıb sinfin nümayəndəsi. Peşəkar fotoqraf, peşəkar jurnalist, musiqiçi, tenisçi yoxsa mərkəzçi demək olar. Jurnalistəm. Vətəndaş mövqeyini ortaya qoyan bir növ aktivist qrupuna da aid edirəm özümü. Musiqi ilə də məşğul oluram. İtim var, it saxlayıram. Bir də ki, yemək pişirməyi çox sevirəm. Kulinar. Я отношу себя к человеку искусства. Я духовный человек, я спортивный человек, я психолог. Наверное, я думаю, что проявление заботы к детям – это в первую очередь означает то, что вот мы женщины. Я астролог. Родился в Советском Союзе, поэтому я считаю себя советским человеком. Я считаю, что пытливость ума, любопытство и любознательность – это тот след, который до сих пор оставила во мне, в моем identity, моя еврейская школа. Идентифицируя себя как нордоранец, я идентифицирую себя очень глубоко верующим человеком. И я много-много лет искал жену Гянджинку. В конце концов, я ее нашел, и после того, как я женился, indi mən Gəncəliyəm. Mən fəxrlə deyə bilərəm ki, mən Gəncəliyəm. Birinci yəqin ki, ana və həkim. Qadın kimi cəmiyyətdə tutduğum rol sürücü, həyatımın bir hissəsidir o da. Tikiş. Mən pedaqoqam, qadınam, sevimli anayam, heyvan sevərlər. Ну, в первую очередь, я женщина, я могу себя отнести к этой группе. Йоги, я занимаюсь йогой. Я также маршал на Формуле-1. И, конечно же, куда же без музыки, я меломан. Sosial işçi, feminist, müxalif və melaman. Cat person. Religious, marketing people. Extrovert. Эта группа будет называться киношники, меломаны. То есть хотя бы один день, хотя бы полдня без музыки, это уже очень-очень плохо сказывается и на настроении, и на всем остальном. Политически апатичный. Ну да, пацифист, табакинец. Я идентифицирую себя как человек. Вторая группа – это, наверное, женщины. Я представитель тюркской нации. Я представитель 80-х. И я идентифицирую себя по знаку зодиака. Я представляю козерогов. Ana, qadın hüquqlarını müdafiə edənlər qrupuna,
çoxlu yeyib kökəlməyənlər qrupuna, workoholiklər qrupuna, bir də şopagoliklər qrupuna. Psixoloq, fashionista, kosmopolit. Woman. Qadınam, anayam, təhsilliyəm, introvertəm. Musiqiçi qrupuna, rəssam, iç sevən insan, daha sonra tək valideyni olan uşaq, dizayner. Розмари – это бренд, который я создала. Сестра, группа творческих людей, человек из мира рекламы, может быть, молодежный человек. Люди, карьеристы, которые мечтают найти свой путь, любители кино. Интеллектуальные игры – это что где когда, это Brain Ring, это любители музыки. Моя команда Real Madrid, Atelier. Böyük qardaş, Marvel izləyicisi, ekstremal idman növləri həvəskarları, Etüd komandasının bir üzvü kimi. Вечный критик всего, что есть в Азербайджане, этого абсурда, который происходит вокруг. Я вечно бородатый, стопроцентный яратовец, который, в смысле, это для меня семья. Я мужчина, и я стопроцентный мадридист. Люблю Реал Мадрид. Я отношусь к группе артендеров, которых немного в Баку. Группы, которые увлекаюсь футболом, болею за национальную сборную Италии, за клуб Ювентус. Считаю себя коренным бакинцем. Muzika. Kadın. Sonra genç. Hayvan sever bir yana bir şey sever. Bilingual. Bir de melaman. Tərəkəmə. Ailədən gələn kök, məsələn, tərəkəmə və kürdür. Bunu ən çox amma tərəkəmədə hiss edirəm. O tərəkəmə xarakteri olaraq hiss edirəm, bir yerdə çox dura bilmirəm. Qadın. Ən çox baskı qadının, yəni mama. Mən birinci tatun eləyəndə mamanın təzyiqi düşdü yerə, yıxıldı, ürəyi getdi. Papa didanə geçəkdi, getdi. Fotoqraf, commercialda, fine artdakı tərəfi ilə də paralel məşğul olmağa çalışıram. O stilist, incəsənətin bir qolu olan dəbdir, fashiondır, kinoman. Düzdür, əvvəli türk serialları ilə başlayan bu yolda, Braziliya və türk serialları, çox böyük rejissorları və onların filmlərinə baxmağı, o filmlərdə onların demək istədiyini başa düşə bilməyi çox sevirəm və kinosevər olaraq, kinoya baxa bilən bir insan olaraq özümü bir qrup kimi varsa ora aid eləyə bilərəm.